Salam, xəbərlərin əsas buraxılışına baxırsanız, əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Jurnalist Əfqan Muxtarlıdan xəbər var. Xətai rayon icra başçısı vəzifəsindən azad edildi. Türkiyədə qatar qəzası baş verib ölən və yaralılar var. Jurnalist Anar Məmmədovun istintaq işi başa çatıb. Bu və digər xəbərlər barədə indi isə daha ətraflı. Bakıda Buta Palace-ın art direktoru Ramiz Taxveli haqqında artıq cinayət işi başlanıb. Ancaq bütün gözlər Nazir Azad Rəhimovdadır. Taxvelinin qətlə yetirdiyi həyat yoldaşı Gənclər və İdman Naziri Azad Rəhimovun xalası nəvəsidir. Hər kəsi bu olayla bağlı Nazirin necə davranacağını maraqla gözləyir. Bakıda Buta Palace-ın art direktoru Ramiz Taxveli öz həyat yoldaşı Adeliyə Taxvelinin 5-ci mərtəbədən eyvandan atması cinayəti ilin ən dəhşətli olayı kimi müzakirə olunur. Güclü narkotikin təsiri altında olan Ramiz Taxveli gecə yarısı xanımını eyvandan aşağı atıb. Adeliyə Taxveli Gənclər və İdman Naziri Azad Rəhimovun yaxın qohumudur. 30 yaşlı Adeliyənin anası Nazirin xalası qızıdır. Olaydan sonra dartışılan mövzulardan biri də Ramiz Taxveliyə veriləcək cəza ilə bağlıdır. Əksəriyyət ona ömürlük cəza verilməsini tərəfdarıdır. İndi gözlər Azad Rəhimovdadır. Hər kəs bu olayla bağlı Nazirin necə davranacağını maraqla gözləyir. Qadının həyat yoldaşının narkoman olduğunu yəqin ailədə hər kəs bilib. Fəqət bunu bilə-bilə gənc qadının və 2 az yaşlı uşağın narkomanla eyni evdə yaşamasına göz yummaq ciddi mənəvi məsuliyyət yaradır. Zamanında qadının valideynləri bu işə müdaxilə edib, qızlarını narkoman kürəkəndən ayırmalı, təhlükəsizliyini qeydinə qalmalıydılar. Amma bəzi saytlar yazır ki, Adeliyanın valideynlərinin münasibəti normal olmayıb, onların arasında mülkə görə məhkəmə çəkişməsi var imiş. Görünür, valideynlərin başları aralarında davaya qarışdığından övladlarının necə bir təhlükəli həyatın içində olduğunu unudublar. Bəzi iddialara görə Gənclər və İdman Naziri baş verən olayı ciddi diqqətdə saxlayır deyilənə görə o, qohumlarına bildirib ki, hüququn imkan verdiyi həddə qədər xalasının nəvəsinin qatilinə məhkəmədə ən ağır cəzanın verilməsinə nail olmağa çalışacaq. O da bildirilir ki, ailə buna görə hətta xaricdən nüfuzlu vəkillərin dəvət olunması variantını da gözdən keçirir. Əfqan Muxtarlının həbsdə telefon danışıqları dinlənilir. Bunu jurnalistin həyat yoldaşı Leyla Mustafayeva deyib. Əfqan Muxtarlıya başqa ailə üzvləri, habelə qanunvericiliyi imkan verdiyi yaxınları ilə danışmasına da icazə verilmir. Əfqan Muxtarlı həbsdə telefon danışıqlarının dinləndiyini bildirir. Bunu jurnalistin həyat yoldaşı Leyla Mustafayeva deyib. Leyla Mustafayevanın sözlərinə görə bu haqda ona Əfqan Muxtarlı özü danışıb. Deyir ki, cəza çəkmə müəssisəsinin əməkdaşı onun nömrə yığmasına belə imkan vermir. Danışıq zamanı yanında dayanır. Onun mənimlə zəng etdiyi başqa yaxınları ilə danışıqlarını izləyir. Həm də Əfqan danışmaq istəyəndə nömrəni cəmi bir dəfə yığırlar. Nömrə cavab verməsə təkrar zəng etməsinə imkan vermirlər, deyə Leyla Mustafayeva bildirib. Leyla Mustafayevanın vurğulamasına görə Əfqan Muxtarlıya başqa ailə üzvləri, habelə qanunvericiliyin imkan verdiyi yaxınları ilə danışmasına da icazə vermirlər. Onunla belə rəftar edilməsindən telefon danışığına məhdudiyyətlərdən Ədliyyə Nazirliyinə bir neçə dəfə şikayət də yazılıb, ancaq 16 saylı cəza çəkmə müəssisəsi rəhbərliyi şikayətlərin göndərilməsinə problem yaradır. Əfqan Muxtarlıya siyasi məzmunlu ədəbiyyat verilməsi də yasaq edilib. Penitensiyar xidmətdən, habelə 16 saylı cəza çəkmə müəssisəsindən deyilənlərə münasibət öyrənmək mümkün olmayıb. Ancaq penitensiyar xidmət rəsmiləri bundan əvvəl oxşar şikayətlərdə ifadə edilən iddiaları rədd ediblər. Üstəlik, Əfqan Muxtarlı bundan öncə də oxşar şikayətlə Ombudsman Elmira Süleymanovaya da müraciət etmişdi. Ombudsmanın cavab məktubunda da vurğulanırdı ki, rəsmi qurumlar Əfqan Muxtarlının hüquqlarını məhdudlaşdırır və ona təzyiqlərlə bağlı deyilənləri qəbul etmirlər. Xatırladaq ki, Gürcüstandan oturum izni almış Əfqan Muxtarlı 2017-ci ilin mayında müəmmalı şəkildə Azərbaycanda həbs edilib. Beynəlxalq hüquq müdafiə təşkilatları Əfqan Muxtarlının həbsini pisləyərək Azərbaycan hökumətini onu azad etməyə çağırıb. Azərbaycan Prezidenti İlham Əliyev Bakı şəhər Xətai rayonu icra hakimiyyəti başçısının vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb.
Azərbaycan Prezidenti İlham Əliyev Bakı şəhəri Xətai rayon icra hakimiyyəti başçısının vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Razim İsaoğlu Məmmədov Bakı şəhəri Xətai rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilib. Qeyd edək ki, Razim Məmmədov 2006-cı ilin sentyabrın 26-sında Xətai rayon icra hakimiyyətinin başçısı vəzifəsinə təyin olunmuşdu. Türkiyədə sürət qatarı lokomotivlə toqquşub, hadisə nəticəsində 9 nəfər ölüb, 47 nəfər yaralanıb. Hadisə ilə bağlı 3 nəfərin saxlandığı bildirilir. Prezident İlham Əliyev hadisə ilə bağlı Prezident Rəcəb Tayyib Ərdoğana başsağlığı verib. Türkiyədə sürət qatarı lokomotivlə toqquşub, Ankara-Konya marşrutu üzrə hərəkət edən yüksək sürətli qatarın lokomotivlə toqquşması nəticəsində çox sayda sərnişin yaralanıb. Bunu Ankara valisi Vasif Şahin bildirib. Hadisə Ankaranın Yeni Məhəllə rayonunun Marşandiz dəmir yol stansiyasında olub. Qəza nəticəsində 2 vaqon aşıb, yaralılar bölgədəki xəstəxanalara yerləşdirilib. Qatarda ümumilikdə 206 sərnişin olub. Məlumata əsasən 9 nəfər ölüb, 47 nəfər isə yaralanıb. Bunu ölkənin nəqliyyat naziri Cahid Turhan bildirib. Onun sözlərinə görə ölənlərdən 3-ü maşinist, 6-sı isə sərnişindir. Nazir deyib ki, hadisə ilə bağlı araşdırmalar davam edir. Artıq hadisə ilə bağlı Türkiyə Dövlət Dəmir Yollarının 3 əməkdaşının Türkiyə hüquq mühafizə orqanları tərəfindən saxlandığı bildirilir. Azərbaycan Prezidenti İlham Əliyev baş vermiş qəza ilə bağlı Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğana başsağlığı verib. Avropa Məhkəməsi jurnalistlərə hüquqşünasların şikayəti ilə bağlı qərarını açıqlayıb. Dekabrın 13-də Avropa İnsan Hakları Məhkəməsi 11 nəfərin ölkədən çıxışına qoyulmuş qadağaya dair Azərbaycana qarşı qərarını elan edib. Azərbaycan hökuməti 11 nəfərə 64 min avro kompensasiya ödəyəcək. Azərbaycan hökuməti 11 nəfərə 64 min avro kompensasiya ödəyəcək. Dekabrın 13-də Avropa İnsan Hakları Məhkəməsi 11 nəfərin ölkədən çıxışına qoyulmuş qadağaya dair Azərbaycana qarşı qərarını elan edib. Onlar əsasən iddia edirlər ki, cinayət işləri tərkibində şahid statusunda olsalar da ölkədən çıxış hüquqları məhdudlaşdırılıb. Qərara görə şəxslərin konvensiyaya 4 sayılı protokolun 2-ci və 13-cü maddələrinin pozuntusu tanınıb. Ərizəçilər jurnalist Aytən Ələkbərova, İzolda Ağayeva, Gülər Mehdizadə, Aynura Heydərova, Aynura İmranova, hüquqşünaslar Ənnağı Hacıbəyli, Rövşanə Rəhimova, Real Partiyasının Məclis Başqanı Azər Qasımlı, hazırda fəaliyyəti dayandırılmış Beynəlxalq Universitetin rektoru Elşad Abdullayevin bacısı oğlu Azad Mürsəliyev, Beynəlxalq Bankın sabiq sədri Cahangir Hacıyevin bacısı Əminə Hacıyeva və Dilarə Vəliyevadır. Hər bir ərizəçiyə mənəvi zərərə görə 5000 avro, məhkəmə xərclərinə görə 1000 avro müəyyən edilib. Ümumi ödəniləcək kompensasiya 64 min avrodur. Ərizəçilərin konvensiyanın 34-cü maddəsi ilə hüquqlarının pozuntusu tanınmayıb. Ərizəçilərdən bir neçəsinin vəkili olan Fariz Namazlı deyir ki, bu maddə üzrə ona görə pozuntu faktının tanınması qoyulmuşdur ki, hökumət Avropa Məhkəməsi məktubunu dövlət poçtu vasitəsilə onlara gec göndərib. Dövlət qurumları ilk vaxtlar jurnalistlərin ölkədən çıxışına qadağa qoyulmasını etiraf etmirdilər. Göndərilən sorğuları cavablandırmırdılar. Sonradan qoyulan qadağalar dövlət tərəfindən inkar edilmədi. Jurnalistlərdən birinin sorğusuna ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsinin rəisi Eldar Əhmədovun cavabında deyilir ki, ibtidai istintaq aparılan cinayət işi üzrə yaranmış istintaq zərurəti ilə əlaqədar sizə qadağandır statusu ilə giriş-çıxış, sərhəd keçmə məsuliyyəti alt sistemi fəallaşdırılaraq daxil edilib. Kriminalaz.com saytına açılmış cinayət işinin istintaqı başa çatıb. Bu barədə baş redaktor Anar Məmmədov dekabrın 12-sində cinayət işinin materialları ilə tanışlığı zamanı deyib. Jurnalistin vəkilləri tanışlıq mərhələsində bəzi vəsaidətlər veriblər və vəsaidətlər cinayət işinə xitam verilməsi ilə bağlı olub, ancaq vəsaidətlər rədd edilib. Kriminalaz saytına açılmış cinayət işinin istintaqı başa çatıb. Bu barədə baş redaktor Anar Məmmədova dekabrın 12-sində cinayət işinin materialları ilə tanışlığı zamanı deyiblər. Jurnalistin vəkilləri tanışlıq mərhələsində bəzi vəsaidətlər veriblər və vəsaidətlər cinayət işinə xitam verilməsi ilə bağlı olub, ancaq vəsaidətlər rədd edilib. Cinayət işi baxılması üçün məhkəməyə göndəriləcək və işə Bakı Ağır Cinayətlər Məhkəməsində baxılacaq. Anar Məmmədov Cinayət Məcəlləsinin 281.2 dövlət əleyhinə yönələn
açıq çağırışlar, 309.2 vəzifə səlahiyyətlərini aşma və 313 vəzifə səxtəkarlığı maddələri ilə ittiham olunur. Məhkəmə ittihamları təsdiqləsə, Anar Məmmədov 8 ilədək azadlıqdan məhrum edilə bilər. Baş prokurorluq Gəncə şəhər icra hakimiyyətinin başçısı Elmar Vəliyevə qarşı 2018-ci il iyulun 3-də törədilmiş sui-qəstlə əlaqədar bəzi informasiya resursları haqqında hüquqi tədbirlərin görüldüyünü bildirmişdi. Onda Cinayət Məcəlləsinin 214.2 terrorçuluğa açıq çağırışlar, 281.1 dövlət əleyhinə yönələn açıq çağırışlar və 313. vəzifəli şəxsin informasiya resurslarına bilə-bilə yalan məlumatlar daxil edilməsi maddələri ilə cinayət işi başlandığını vurğulanırdı. İyulun 12-sində Anar Məmmədovun xanımı və qaynatası da Bakı şəhər prokurorluğunda dindirilmişdi. Bundan sonra ölkə daxilində bir neçə sayta, o cümlədən kriminalaz.com saytına girişə məhdudiyyət qoyuldu. Anar Məmmədov ittihamları rədd edir. ABŞ-ın Azərbaycandakı səfirliyində müvəqqəti işlər vəkili William Gill, Basta.info.com xəbər portalının redaktoru, Müsavat Partiyası mətbuat xidmətinin rəhbəri Mustafa Hacıbəyli ilə görüşüb. Dünən dekabrın 12-sində ABŞ-ın Azərbaycandakı səfirliyində müvəqqəti işlər vəkili William Gill, Basta.info.com xəbər portalının redaktoru, Müsavat Partiyası mətbuat xidmətinin rəhbəri Mustafa Hacıbəyli ilə görüşüb. Bu barədə ABŞ-ın Azərbaycandakı səfirliyi də məlumat yayıb. Görüşdə Azərbaycanda media azadlığı müzakirə edilib. Mustafa Hacıbəyli bildirib ki, görüşdə vəkil Osman Kazımov, ABŞ səfirliyinin siyasi məsələlər üzrə müşaviri William Solley və səfirliyin mətbuat katibi Nathan Jones da iştirak ediblər. Mustafa Hacıbəyli bundan bir müddət öncə Bakı şəhər prokurorluğuna çağırılıb, ona rəhbərlik etdiyi saytda dərc olunan iki məqaləyə görə Cinayət Məcəlləsinin 281.2, 309.2 və 313. maddələri ilə ittiham irəli sürülüb. Prokurorluq həmçinin Mustafa Hacıbəyli haqqında polis nəzarətinə götürmə tədbiri seçib. Bundan başqa kriminal.az saytında yayımlanmış məlumatlarla da bağlı bu saytın baş redaktoru Anar Məmmədova da Mustafa Hacıbəyli ilə eyni ittihamlar irəli sürülüb. Onun isə istintaqı artıq başa çatıb. Məhkəmə ittihamları təsdiqlənsə, Mustafa Hacıbəyli və Anar Məmmədov 8 ilədək azadlıqdan məhrum edilə bilərlər. ABŞ-ın Azərbaycandakı səfiri vəzifəsinə namizədi açıqlandı. Amerika Birləşmiş Ştatları Senatın Xarici Əlaqələr Komitəsi bugün Earl Listenbergin, ABŞ-ın Azərbaycana Lin Treysin isə Ermənistana səfir postuna namizədliyini irəli sürüb. Amerika Birləşmiş Ştatları Senatının Xarici Əlaqələr Komitəsi bugün Earl Ritzenberger'in ABŞ-ın Azərbaycana, Lynn Tracy'nin isə Ermənistana səfiri postuna namizədliyinin təsdiqlənməsi ilə bağlı səs vermə keçirəcək. Bu haqda komitənin rəsmi internet səhifəsində məlumat dərc olunub. İclasa komitənin sədri Bob Corker başçılıq edəcək. Beynəlxalq Əlaqələr Komitəsi Earl Ritzenberger'in və Lynn Tracy'nin namizədliyini təsdiqləyəcəyi təqdirdə Senatda səs verməyə çıxarılacaq. Litzenberger'in Azərbaycana səfir təyin olması ilə bağlı müzakirələr bundan əvvəl oktyabr ayında Senatın Xarici İşlər Komitəsində aparılıb. Litzenberger bundan əvvəl Serbiya, Qırğızıstanda ABŞ diplomatik nümayəndəliklərində müxtəlif vəzifələr tutub. Fransız, Rus, Serb və Balqar dillərində danışa bilir. Sarı jiletlilər Asiyada. Fransada baş verən sarı jiletlər aksiyası digər ölkələrə keçməkdə davam edir. Bu dəfə Asiya qitəsində İordaniyada sarı jiletlərin nümayişi başlayıb. İdbir şəhərində aksiya təşkil edən bir qrup yolu bağlayaraq hökumət əleyhinə şüarlar səsləndirib. Fransada baş verən sarı jiletlərin aksiyası digər ölkələrə keçməkdə davam edir. Bu dəfə Asiya qitəsində İordaniyada sarı jiletlərin nümayişi başlayıb. İrbid şəhərində aksiya təşkil edən bir qrup yolu bağlayaraq hökumət əleyhinə şüarlar səsləndirib. Etiraz nümayişi bir müddət əvvəl qəbul edilən gəlir vergisi əleyhinə olub. Qeyd edək ki, sarı jiletlər aksiyası Fransada başlayıb və Polşa, Belçika kimi ölkələrdə də oxşar aksiyalar keçirilib. Rusiya Slovakiyanın hərbi diplomatını persona non grata elan edib. Ötən ay Bratislava Rusiya diplomatını casusluqda şübhəli bilərək qovmuşdu. Rusiya Xarici İşlər Nazirliyinin sözcüsü Mariya Zaxarova bildirib ki, Slovakiyanın Moskvadakı səfirliyində çalışan diplomatın ölkəni tərk etməsi üçün 2 gün vaxt qoyulub.
Rusiya Slovakiyanın hərbi diplomatını persona non grata elan edib. Ötən ay Bratislava Rusiya diplomatını casusluqda şübhəli bilərək qovmuşdu. Rusiya Xarici İşlər Nazirinin sözcüsü Mariya Zaxarova Slovakiyanın addımını qeyri-dost hərəkəti adlandırıb. O, dekabrın 13-də deyib ki, Slovakiyanın Moskvadakı səfirliyində çalışan diplomatın ölkəni tərk etməsi üçün 2 gün vaxt qoyulub. Bu ayın əvvəlində Slovakiya hökuməti bildirib ki, Rusiyanın Bratislavadakı səfirliyin hərbi ataşəsinin idarəsinin bir üzvünü noyabrın sonunda qovub. Səbəb də Slovakiya hərbi kəşfiyyat xidmətinin məlumatı olub. Xidmət həmin diplomatın ölkənin və NATO-nun maraqları əleyhinə kəşfiyyat məlumatı topladığını bildirib. Slovakiya NATO və Avropa Birliyinin üzvüdür. Moskva ilə Bratislava arasındakı bu gərginlik qərblə Rusiyanın əlaqələrinin keşməkeşli dönəminə təsadüf edir. Moskva Ukraynanın Kırım vilayətini ilhaq edəndən sonra qərbin sanksiyaları ilə üzləşib, Kremlə qarşı Birləşmiş Ştatlar və Avropada seçkiyə müdaxilə, beynəlxalq kiber hücum iddiaları da var. Bugünlük və bu saatlıq bizdən bu qədər. Sabaha insafda görüşmək ümidilə. Hələlik.